Salam, müəllimlər və müəllimliyə hazırlaşan müdavimlər. Bu videoda sizə asinxron dərslərin üstünlükləri və mənfi tərəfləri haqqında məlumat verəcəm. Üstün cəhətləri ondan ibarətdir ki, birinci növbədə bütün dərs izahları, test izahları və sınav izahları əlimizdə olur. Məsələn, həftədə 2 dəfə Zoom proqramı vasitəsilə qoşulanda bəzən olur ki, internet zəif olur, bəzən olur ki, vacib bir işimiz çıxır, qoşula bilmirik. Və yaxud da bəzən olur ki, deyilən qrafik, müəllimin qrafiki ilə bizim iş qrafikimiz və yaxud da dərs qrafikimiz üst-üstə düşür. Və yaxud da qulaq astıq dərsdə sonra bizim yadımızdan çıxır qulaq astığımız. Amma video materiallar hazırda əlimizdə olanda onu dəfələrlə baxa bilirik. Məsələn, bir testi müəllimə 2 dəfə sual verə bilirik ki, müəllim bu sual təzədən izah edə bilirsinizmi? Üçüncü də artıq özümüz utanırıq müəllimə sual verməyə. Amma asinxron dərslərimizdə o sualın izahı tam olaraq əlimizdə olur deyə istədiyimiz dəfə baxa bilirik. Üstündən bir ay keçsə də həmin mövzuda boşluq varsa, qayıdıb o materiallar bizdə daha rahat şəkildə yenidən test izahlarına, dərs izahlarına baxa bilirik. Bizdə üstünlüklərdən biri odur ki, MİQ imtahanına hazırlaşanların hal-hazırda 80%, 90% demək olar ki, bu test topluluğundan işləyir və bizim asinxron qruplarımızda bu test topluluğunun izahı tam olaraq sizdə olacaq. Dərs izahı, dərs izahı ilə yanaşı test topluluğunun izahı olacaq. Ondan sonra isə bizim gündəlik bağlı sınaqlarımız olacaq və bu gördüyünüz kimi öz saytımız üzərinə istənilən bir sınağa daxil oluruq. Məsələn, kartografik təsvirlər bölməsinə bağlı. Həmin bu quizin linkləri sizə atılacaq. Siz də məsələn, istənilən yaxşı Azərbaycan relifi olsun. Daxil olduq bura daxil olaraq ad soyadınızı qeyd edəcəksiniz və sual nömrəsinə başlayacaqsınız. Avtomatik başla düyməsini vuran kimi, baxın, bu hissədə vaxt gedir. Bu vaxtın getməsi sizin üçün müsbət tərəfi ondan ibarətdir ki, siz vaxta uyğun, yəni özünüzə uyğun bir şəraitdə vaxta bu quizləri əldə edəcəksiniz və işləyəcəksiniz. Vaxta uyğun işləməyiniz sizin üstünlüyünüzdür ki, imtihanda suallar vaxtla olur. Və bəzən ən çox müdavimlərin problemi odur ki, müəllim, mən əslində çox şey bilirdim, sadəcə vaxt çatdıra bilmədim. Təbii ki, burada vaxtın qısa olması sizi vaxta da uyğunlaşdıracaq. Sonra istədiyiniz variantı, məsələn, buradan seçirsiniz. Sonra növbəti düyməsi. Bax, burada aşağıda qeyd edilib. İstənilən suala başlaya biləcəksiniz. İmtihan səviyyəsindədir. Məsələn, 6-cı suala qayıda bilərsiniz. 6-dan 3-ü seçə bilərsiniz. Heç bir problem yoxdur. Axırda da bitir düyməsini vuraraq doğru cavablarınız və səhv cavablarınız yazmadığı cavablar gəlir. Arxada isə sizin nəticəniz görsənəcək, lap axırda. Burada göstərir ki, ümumi nəticəm 2-dir. Burada düz cavablar, səhv cavablar. Bir də onu qeyd edim ki, səhv cavablar düz cavablara təsir edir. Necə ki, imtihanda 2 səhv cavab, 1 doğru cavab aparır. Burada da bizim testlərimizdə də 2 dənə səhv cavabımız, 1 dənə doğru cavabı aparacaq. Bu da imtihana uyğun hazırlaşmağa kömək edəcək. Həmsində 40 suallıq sınaqlarımız var. Bunlar gündəlik sınaqlardır. Məsələn, bugün Azərbaycanın relifini keçdik. Gələn dərs, mən həmin onun linkini göndərəcəyim qrupa. Siz o müddət ərzində işləyəcəksiniz və bunun tam izahının, xırdalıqlarına qədər izahın qrupa yönləndirəcəm. Və beləliklə, siz istədiyiniz vaxt işləyib baxa biləcəksiniz. Ayda da bir dəfə sınağımız olacaq hər bölmə üzrə. Və bu bölmə sınaqlarında da 40 sualdan ibarət olur. 80 bal, vaxt da 2 saat olur. İmtihan formatında hazırlaşmağa sizə çox kömək edəcək. Bundan başqa əlavə sınaqlarımız da olacaq. Sınaq qruplarımıza göndərdiyimiz sınaqları həm də digər qruplarımızda işlədəcəyik. Digər bir məsələ isə dərs izahı ilə yanaşı əlavə izahlarımız da var. Hansı ki, onlar YouTube-da yalnız bizim müdavimlərə açıqdır. Onlar sizə göndəriləcək. Dərs izahları ilə yanaşı, test izahları ilə yanaşı əlavə bilməyiniz lazım olan məqamlar da sizlə paylaşılacaq. Buna başqa, əgər yenə də bu izahlardan başa düşmədiyiniz məqam olarsa və yaxud əlavə testlərdən başa düşmədiyiniz məqam olarsa, bizim müzakirə qrupumuz olacaq. Müzakirə qrupumuza qoşula bilərsiniz.